indi mənə diqqətlə qulaq asın. Dediklərimi də yaxşı-yaxşı yadınızda saxlayın. Klubda açılacaq. Film layihəsindən də siz əl çəkəcəksiniz. O adamı da axtarmayacaqsınız. Bu itlərinizə də deyəcəksiniz ki, məni rahat buraxsınlar. Başa düşdünüz? Əgər dediklərimi eləməsəz, onda... Nəyəcəksiniz? Qonaq istəmirsən? Niyə başqasının içində burnunu soxursan? Sən kimsən axı? Niyə mənə rahat buraxmırsan? Mən bunu fikirləşməmişəm. Oysa sənin barəndə hər şey bilir. Bilir, çox şey bilir. Amma axıra qədər yox. Qafını bağlamamışdım ki. Bağlamışdım. Onda necə sən? Şirin, dedin, qapı açıldı. Zarafat edirsən. Necə bura gəldin? Uyğun olan acarına qapını açdı. Başa içdim. Ev sahibəsini ələ keçirmisən. Gələ o deyilə başa düşərdim. Axı sənin kimlər öyrəşib. Pul var. Deməli, problem də yoxdur düzdə. Yox. Mən sənlə görüşməli idim. Çox nağ. Sən nə düşünürsən? Düşünmürəm. Mən belə istəyirəm. Mən istədiyim. Biz bir yerdə ola bilmərik. Qonaq istəmirsən? Qonaq? Gəl. Kofem var? Var. Qorxma, bugün işə gecikə bilərsən.
Deməli, düzünü desəm, sən mənim... Təcrübə deymişəm. Bilirəm. Elə ona görə də buradayım. Özür istəməyə gəlmisən? Klas mənə, Lalə. Amerika ilə bağlı. Bu layihədə sənin də böyük əliyyətin olub, özə çox böyük. Odur ki, ora səni aparmamaq düzgün olmazdı. Doğrudan? Doğrudan. Amerikaya sən gedirsən. Mən qalırım. Budu, sən özür istəməyin. Özür istəməyə gəlməmişəm. Buna səbəb yoxdur. Mən heç nə işitmək istəmirəm. Elə bilirsən, Amerika üçün ürəyim gedirdi. Ya, bilirəm ki, yox. Amma bir şeyi burana həqq elə. Olan olub, keçən keçib. Onun üçün gəlmişsən? Hə, ona görə gəlmişəm. Bilmirəm necə oldu. Başımı itirmişdim, nədir? Bilmirəm, oldu. Amma hər şey orada qaldı. Nə yaxşı. Mən səni itirmək istəmirəm. Bir işçi kimi. Aslan demişdim, fikirəşim. Fikirəşdim, qərara gəldim. Mən gedirəm. Sən niyə əlcələrdən istifadə eləmirsən? Hə, Bahar xanım, istifadə eləyə bilmirəm. Əllərimi onda hiss eləyə bilmirəm. Öyrəşməmişəm. Nigar. Bəli. Suyu bağla. Gəl bura. Əllərini sil. Keç otur. Otur. Otur, otur. Otur, çay içək. Çox sağ ol. Başqasının işinə qarışmaq yaxşı deyil, amma mənə maraqlıdır. Hansı internatda olmuşsan? Hə, körpələr evində olmuşam birinci, sonra da ondan yuxarı. Bilirsiniz, Bahar xanım, həyatım çox çətin keçib. Həyat elə bilin ki, məni sınayıb. Əslində, çaşbaş qalmışam. Heç özüm də bilmirəm, haradayam. Yaxşı, bəs ailə qurmağa nə vaxt imkan tapdın? Heç ona ailə demək olmaz. Mən oxuduğum internatda direktorumuzun yanında işə düzəldim. Bir gün mənə çağırdı, onun da ruhi xəstə bir oğlu var idi. Başladı mənə vədlər verməyə. Dedik, çox gözəl həyatın olacaq, özdə yanımızda yaşayacaqsan. Mən də nə bilim, aldandım, inandım. Bir gün Bahar xanım məni o ruhi xəstə oğlu ilə bir yerdə bir otağa saldı. Özdə qapını da kilidlədi. Mən o qədər yalvardım, o qədər ağladım, ondan kömək istədim. İndi də yadıma düşəndə dəli oluram. Sonra birtəhər bir çıxış yolu tapıb qaçdım. Sonra? Hə, sonra hamilə qaldım. Səni axtarmadılar? Məni tapmadılar, Bahar xanım. Heç onlar hamilə olduğumu da bilmirdilər. Necə razı oldun ki, uşaq olsun? Qorxmadın ki, elə bir atadan xəstə uşaq doğular? Cavan idim. Başa salanım yox idi. Aydındır. Bəs... Uşaq sağlamdır. Müayinə elətdirmişsən. Hə, hə. Sağlamdır. Neçə dəfə yoxlatdırmışam.
Bilirsiniz Bahar Hanım, ben isterim ki onun hayatta hiç neye ihtiyacı olmasın. İsterim hoşbakt büyüsün. Bunun için elimden gelen eleyeceğim. Ne eziyet olursa olsun razıyam. Tek ki evladım yakış olsun. Nigar, bana güvenebilirsin. Senin bütün işlerinde sana yardımcı olacağım. Çok sağ olun. İşitirim. Bir dakika. Sana ne lazımdı? İşin gücün yoktu. Ha? Niye başkasının içine burnunu sokursan? Sen kimsen ahı? Niye beni rahat bırakmırsın? Ve zahmet çekip bana iş aktarma. Özüm taparım. Veririm taparsın. Ben yakışır işçisin. Ama şimdi kararımı değiştim. Ben seni hiç yana bırakmadım. Zorla saklayacaksın. Ya zorlanayım. Layihe için lazımsın. Belki lazımsın. Lazımım. Hı-hı. Bir işçi kimi. Bir de gel dost kalak. Yakşı dost. Düşman olmayacak ki. Hı? Niye fikirleşirsin ki ben senden düşman olmak isterim? Hele böyle söz gelişi. Benimle kal. Bizimle kal. Kalım. Hemşe. Hem burada ne var ki? Özünü yitirdi. Bir vakit evime gelenden sonra özümü nece hissedemeliyim ki? Buna göre incime. Yaşı. Yaxşıyım. Ama yalan danışsan... Yalan niye danışmalıyım ki? Bilmiyorum az. Beni yola salma. Senin hemen düşmençiliğimi sonra vereceksin. Ben gitmeliyim. İncime benden. Bana bak. Git. Ben seni vurarım sen. Çok sağ ol. Çok sağ ol. Zeng vurum yoksa çok sağ ol zeng vurmuyor. Ne istersen ne de başa düş. Bilirsen, hayatımda ilk defede böyle hadiseler baş verir. Nece? Neler baş verirsin? Hamza. Sen hak etmelisin. Git. Zeng vuracağım.
diyorsun oğlum? Öyle de. Öyle pis değilmişler. Nazar alsak kahardayım, demeli pis değilim. Sana teze vekil tutmuşam. Göne vekilinden huda süteştik. Bu yakınlarda amnistiya aktı imzalanmalıdır. Güman edirəm ki, sənə də şamil olunacaq. Çalış olsun. Mən gecə buradan çıxım. Burada da qala bilmərəm. Söz veriblər. Mən eğer burada qalsam, Rənanı bir dəfə itirəcəm. Nəsi olur? Da bundan artıq nə ola bilər? Özün yaxşı bilirsən ki, Rənan məndən ayrılır. Onu da başa düşmək lazımdır. Sən qısqancdığını onu təngə gətirib. Özə kimə, kimə... O yenə İspaniyadadır. Hə. Sən bilirsən ki, onun əgər günah olmuş olsaydı, mən onu yerin dibindən də tapıb çıxardardım. Neysə, bəs də ondan danışdıq. Rəhman görmüsən? Hımm, görmüşəm. Yenə həmin klubdadır. Filmə çəkilir. Necə yəni filmə? Yəqin... kimlərsə köməkliyi göstərib. Kim? Onun heç kim köməyinə ehtiyacı yoxdur. Demirəm ki, belədir. Deyirəm ki, güman eləyir. Ata, heç nə gizlətmə məndən. Nə varsa danış. Əvvəl istədim, özüm bu işlə məşğul olum. Amma sonra fikirləşdim ki, onu qıcaqlandırmasam yaxşıdır. Solaxay qurban. Kimlənsə hesablaşmağa başlayıb. Səylə hesablaşıram da. Yoxsa mən onu... Neysə. Birdən o kimlənsə görüşüb eləyər ha. Bilmirəm, yalan deyə bilmirəm. Ata, məndən işini gizlətmə. Mən buradan çıxmalıyam. Mən buradan çıxmağımı kömək elə. Çalışıram. Qurbanam, bağışlayın. Görüş vaxtı qutardım. Sən özü burada yaxşı aparırsa... Bax, bana nə ağız soruşdun. Sənə inanıram. Bir şey olmayıb ki, dedilər mənə axtarırdınız. Hə, axtarırım. Gəl, keç otur. Əmər, nə məsələdir? İradə ilə aramızda nə olur ki, mən bilmirəm. Nə üçün bilməlisiniz ki, bir də bunu sizə kim çatdırıb? Əhəmiyyəti yoxdur.
Əhəmiyyəti var. Ailəni qurmamışdan əvvəl o qıza rahatlıq vermirdin. İndi nə oldu? Niyə soğumusun? Kimə ilişmisən? Heç kimə. Və heç kimin də buna dəxli yox. Mənə dəxli var. Sənin yoldaşın çox yaxşı insandır. Səni çox istəyir. İnşallah evladınız olar, hər şey yerinə düşər. Bundan artıq nə lazımdır? Uşağımız olmayacaq. Niyə indiyə qədər mənə deməmişsən? Niyə susurdun? Ənvər, bugün bu böyük bir problem də deyil. Mənim o qədər həkim dostlarım var ki, bir də xaricə gedərdiniz. Əziyyət çəkməyin. Bu nə sözdür? Mən öz problemlərimi özüm həll edirəm. Bu mənim də problemimdir. Mən sənə görə narahatım. Mənim işimdə hansısa bir nöqsan görürsüz? Yox. Onda xahiş edirəm ki, mənim şəxsi həyatıma da müdaxilə eləməyin. Əmbər. Həkim, məni həyatı qaytardığınıza görə sizə təşəkkür edirəm. Borcumuzdur. Arzu eləyirəm, bir də buralarda görüşməyək. Burada yox, amma başqa yerdə mütləq. İnşallah. İnşallah. Pəhriz və sağlam həyat tərzi. Hər gün təyin olunmuş dərmanları bir-bir atacaqsan. Gündə 3 dəfə yeməkdən sonra. Reseptdə hamısı yazılıb. Əgər mən gündə 3 dəfə mənim Elnara xanımın pişirdiyi yeməkləri yesəm, sizin dərmanlara ehtiyac qalmayacaq. Görürsüz də həkim. Burada da zarafatından geri qalmır. Bilirsiniz, dadlı yeməklər pişirir. Tutar. Dadlı, yağlı, isti yoxdu, duzdu, qızardılmış yeməklər qutardı. Sənin qurmanlığın da sona yetdi. Bundan sonra səni pəhrizdə oturtacağım. Doktor, mən işə saldım da bu xanım məni acından öldürəcək. Heç nə olmaz. Bir iki kilo arıqlasan sənə ziyan eləməz. Allah, sən özün mənə səbir ver. Yaxşı, dur, dur gedək. Onsuz da həkimin işi başından aşır. Xəstələri gözləyir. Hə, düzdürsən. Gedək. Gedək. Həkim, bir daha sənə ölümün hatalığını bildirirəm. Hədiyəniz məndə. Ən böyük hədiyə sizin sağlamlığınızdır. Sağ ol. Qoy yerinə. Sağ ol. Biz 10 gündən sonra gələcəyik. Mütləq analizləri ziyadından çıxmasın, bir də ürək döyüntüsünü yoxlatdırırıq. Çox sağ olun, sağ olun, həkim. Sağ ol. Sağ ol. Sağ ol. Ənvər. Sənsən. Söhbətin var səninlə. Mən elə gəlir ki, bizim söhbətimiz bitdi. Bir də ki, bura yeri deyil. Mən barışmaq üçün gəlmişəm. Məyər biz küsmüşük. Yaxşı da. Bu gecə o səninlə idi. Hardan bildin? Biz bir yerdə idik. Sonra? Heç. Sevgi məsələsində mənlə məsləhət istəyir. Nə deyirdi ki? Sən ona nə edəmsən? Oğlanla başını itirib. Yaxşı, bəs sən nə məsləhət gördün? Məsləhət gördüm ki,
Səni unutsun. Niyə? Niyə də yox? Yaxşı. Amma mən bura iş üçün gəlmişəm. Hı. Əgər mənə qulaq asmaq istəyirsənsə, qulaq as. İstəmirsənsə, mən çıxıb gedə bilərəm. Amma sonra peşman olma. Rana, Rana, Rana. Sən axır vaxtlar lap dilli olmuşsan, ha? Mən gəlmişəm ki, razılığımızı bərpa eləyəm. Axır ki, gəldim. Axşamın xeyir. Qəzetlər gəlib? Səninlə ciddi söhbətim var. Nə olur ki? Məktəbə getmişdim. Səni çağırmışlar? Yox, valideynləri çağır. Uşağın valideynləri tapılır ki. Aslançı klap özünü itirib. Yenə nə hoqqa çıxarıb? Hoqqa çıxarıb nədir? Heç kimi saymır. Dərslərə getmir, dərslərdən qaçır. Elə gün olmur ki, dava eləməsin. Davam eləyim ya, bəsdir. Yaxşı, əsəbləşmə. Əsəbləşmirəm. Amma belə olmaz. Uşağı ciddi nəzarət almaq lazımdır. Var, yaxşı. Özünüz də nəzarətdə saxlayın. Siz yəni kim? Valideynləri onu fikirləşmir. Anası uşağı dünyaya gətirdi, elə bilir və salam. İşlər bitdi. Uşağı xəstəxanadan götürdüyümüz gün. Atası hara getdi? Kiyevə. Elə vaxtdan gəlib gedirlər. Yerə gəlmişkən, indi hara gediblər? Amsterdama. Bilirəm Amsterdama. Amma niyə, nəyə görə, nə üçün, niyə onlara pul verdin? Verdim də. Nə üçün? Əri totalizatordan çıxmır gecə gündüz. Özüdəki o salon sənin, bu salon mənim, o dükən sənin. Sən bilmirsən, uşaq nə hisslər keçirdir. Valideynləri dura-dura yetimlik həyatı yaşayır. Bahar. Yaxşı. Sən nə dediyinə fikir verirsən? Yaxşı. Pul vermisən, vermisən. Heç olmasa tələb eləyirdin ki, uşağı da özləri ilə aparaydılar. Onlara uşaq etibar eləmək olar. Aha, onlara. Axır ki, özün də etiraf elədin. Qızına uşaq etibar eləmək olmaz. Ayla, nə eləsin? Aylan günahı yoxdur. Yox. Nədir? Əziz balanı pis deyəndə xoşuna gəlmir? Aha. İndi də mənə keçdin. Hı? Nə oldu? Sözümüz qüvvədə qalır. Hı-hı. Bura bax. Elə fikirləşmə ki, üzr istəyirəm, amma mən təklif eləyirəm ki, bizim əməkdaşlarımız bərabər hüquqlara malik olsun. Ola da görüm, bu restoranın açılması, bir də ki, şəxsi mühafizəsində götürülməsi üçün qurbanı necə razı sala bildim? Alındı. Qurban belə şeyləri bağışlayan kişilərdən deyil. O yenə də hücum eləyəcək. Məni məhv eləmək üçün. Niyə üçün? Eldara görə. Sənə mühafizə lazımdır. Lazımdır. Yaxşı. Bəs ondan mənə nə? Sənsə? Məndən nə istəyirsən, onu da alacaqsın. Nədir? Nə yaman fikirə getdin? Yoxsa mənə inanmırsın? Yox. Amma mən sənə inanıram. Əlbəttə. Sənin məndən başqa kömək üçün müraciət eləməyə adamın yoxdur.
əl əl yiyər, əl də yiyər. Aylanı sən hər köyün böyüttün. Sən onu qudurtdun, bu da nəticəsi. O mənim ilk evladım, ilk sevincim idi. Qız uşağı ata üçün şirin olar deyiblər. Eşitməm sən? Hə, amma hər şeyin bir əndazəsi var axı. Üstəlik də ona varanın birinə verdin. Qızın özü könlünü verdi ona. Qızımın könlü vardı ki, kiməsə də versin. Sən nə danışırsan? Ağzın deyəni qulaqların eşidir, Bahar. Hardan beləsən mən uşaqlardan nələr çəkmişəm? Hə, sən işləyirdin, anlayıram, işləyirdin. Amma səndən xahişləyirdim, 5 dəqiqə uşaqlara vaxt ayır, onlara diqqət lazımdır. Sənsə gəlirdin, gecəniz xeyrə qalsın, deyirdin, çıxıb gedirdin yatmağa. Nə istəyirdilər, alırdın, elə bilirdin və salam, bitdi. Biz nə edə bilərdik? Eləyə bilərdik, hər şey sənin əlindəyik. Mən nə edə bilərdim? Pul vermə! Qudurtma onu! O heyvəri qoy, özü qazansın! Ayla uşağına yiyə dursun! Ayla gənc idi, başa düşmürdü, qorxurdu, amma hər şeyin bir əndazəsi var axı! O uşağını tamam unudub! Bəsdir! Ayla, qızım, gəlmisiniz? Niyə zəng eləmədin? Qarşılayardıq səni. Nə olubdu, nə baş verib? Yunis hardadır? Baba! Yaxşı, yaxşı, yaxşı. Arzurdan da yoxa çıxıb. Yoxa çıxıb? Necə yəni yoxa çıxıb? Amma mən səni əvəz eləyə bilərəm. Mənim kimlər çox azdır. Yaxşım, mən gedim. Qərara gəlsə, mənə zəng eləyərsən. Hə, bir də çox uzatma. Mən fikrimi dəyişirə bilərəm. Dayan. Hı? Rəna. Hı? Sən yalan danışmırsan ki? Bu mənim nəyimə lazımdır ki? Qorxursan ki, mən səni Eldardan ayıra bilərəm. Mənim həyatımda artıq Eldar yoxdur. Biz bugün səhər onunla vidalaşdıq. Hə? Hə. Amma əgər razılığa gəlsək, onda mən özüm onun yanına gedəcəm. Və onu qaytara bilərsiniz. Əlbəttə ki. Çox asanlıqla. Əgər istəsəydim, heç onu buraxmazdım. Niyə buraxdın ki? İstədim, səndən əvvəlcədən danışım. Yəni, sən demək istəyirsən ki, sən vurulmamısan. Yox, qətiyyə. Nə oldu? Nə qərara gəldin? Mən razıyam. Amma səni xəbərdar eləyirəm. Əgər bu avantyuradırsa, onda çıxıb gedə bilərsən, incimərəm. Roldan da çıxartmayacağım, qisas da almayacağım. Mən heç vaxt səni aldatmaram. Narahat olma. Hı? Razılaşdı? Bəli. Başlaya bilərsən. Vab, yaxşı. Şəki kimi məni atildi qoyub, öz arada çıxmışdı. Bəs söz vermişdi ki, səni tək qoymayacaq? Aha, söz vermişdi. Elə ona görə də öz istədiyinə nail oldu da. Qorxma, beləsi etməz. Bəlkə bir problemi var? Onun doğulan günə problemi var. Yox, kazinoya gedə bilməzdi. Bütün pulları özümdə saxlamışdım. Bəs hara gedə bilərdi görəsən? Bir gün qabaq. Sərxoş gəldi, bütün pulları da uduzmuşdu həmişəki kimi. Bir də gördüm ki, qolunda baba ona bağışladığı çəsot saatı yoxudur. Dedim, hardadır? Dedi, təzə hindus dostuna bağışlayıb. Telefona cavab vermir, bağladı. İtən günü kazinoya getmişdi. Deyəsən, baba, bilmirəm. Amma səhər təzən həmən dostu gəlmişdi bizə. İngilis dində də çox pis danışırdı, başa düşə bilmirdim nə deyib. Amma kazinoda nəsə dedi. Hələ xoşlədim ki, tez gəlsin. Bəs o nə dedi? Nə deyəcək? Narahat olma, elə gələrəm ki, hələ çıxıb şəhərdə də gələcəkdik. Amma şəhərə burada da gəlmədi. Təyyarəyə minik başlayana qədər göstərdim, ma. Bilmirəm, nə deyəcək? Can. Yaxşı, yaxşı, özü vələ, qorxma. Sən Yunisvi tapacaq. İstəmirəm, dayanma. Əlimə düşsəydə döyərəm onu, elə döyərəm onu ki. Thank you.
Mən axı söz vermişdim ki, zəng eləyəcəm. Hə. Söz vermişdim. Bilirsən, Eldar. Mənim bir pis xasiyyətim var. Elə bir dənədir? Hər halda ən pisi bir dənədir. Nədir o elə? Çılgınlıq. Çox çılgın. Ona görə də həyatımda ən çox istədiyim şeylərdən imtina eləmişəm. Sən nəyə deyirsən? Sənin axıncı görüşümüzü. Nəsə, bilmirəm. Qəribə bitdi hər şey. Sən hələ əmin deyirsən, sevirsən məni ya yox? Niyə təəccüblənirsən ki? Məyər sən bilmirsən, belə münasibətlərin axırı necə olur? Səncə bizim münasibətlər ötəridir? Səncə yox? Bilmirəm. Nəyi bilmirsən? Heç nə bilmirəm. Bilcə onu bilirəm ki, sənin olmaq istəyirəm. Eldar, mən də bunu istəyirəm. Çox istəyirəm. Bəs nədir problem? Mənəm. Problem mənəm. Səndən bir xahişim, bir istəyim var. Nə xahiş? Başqa heç nə istəmirəm. Yalnız səninlə olmaq istəyirəm. Sabah nə olacağını bilmək olmaz. Bu kimdir? Heç kim. Salam şəkərim. Dünən özümlə naza qoza qoymuşdum. Qiymətimi qaldırdım. Bir dəqiqə. Burada nə baş verir? Mənim səninlə işim yoxdur, qardaşım. Biz sadəcə olaraq öz söhbətimiz var. Sən işinə məşğul ol. Eşitmirsən mən səninlə. Qardaşım, mənim səninlə bir problemim yoxdur. Mənim bu qancıqla söhbətim... Eldar, getmə. Getmə. Sən burada dur. Telefonu ver, tez elə. Düdük, hə? Fahişə. Eldar! Bəsim. Get uşaqlar. Gedək. Doğuşanı götür yerdən, soyuqlayar. Getdik.
da gəl əzizim, çiçəklən. Çiçək ver. Həm mənim, həm də özünün səadətin üçün. Bir günüm ağlın yoktu.